bilirsən bu nə musiqidir? Yox. Chopin'in prelüdyasıdır. Mən olmayanda birdən bu musiqini eşitsən, dərhal hər şey yadına düşəcək. Leningrad. Bu görüşümüz. Yenə başladı. Biz heç vaxt ayrılmayacaq. Hə, əlbəttə. Amma bilirsən, Zaur, həyatdır, hər şey ola bilər. Yəqin ki, haçın sarastına başqa qadınlar da çıxacaq. Mütləq çıxacaq. Ancaq sən mənə inan, heç kəslə bu cür olmayacaq. Ola bilməz ki, hər şey bax beləcə təkrar olsun. O küçədəki milisaner, Chopin'in bu musiqisi, bu bizimdir, Zaur, ancaq bizim. Başqa heç kəsin. Odur ki, ben arxayınam. Öp məni. Salam. Salam. Ac deyilsən? Yox, yemişəm. Dünən dadaşla görüşmüsən? Hə. Sizinkilər onu mənim yanıma elçi göndərmişdilər. Ultimatum gətirmişdi. Mən səni qaytarıram. Onlar da məni rahat buraxırlar. Deməli, mən heçəm. Mənimlə danışmaq lazım deyil. Bu sualı onlara ver, Zaur. Mən səni zorla saxlayan deyiləm. Özünüz xoşunla gəlmişsən. Ürəyin istəyəndə də çıxıb gedə bilərsən. Nədir, ehtirasın soyub? Ehtirasın buranın dəxli var. Dünya tək ehtiras üzərində qurulmuyor ki. Bilmirəm, axı sən bizim məsələni niyə dadaşla həll edirsən? Kimdir o dadaş? Dayındır, əmindir, atandır. Mənim nə atam var, Zaur, nə də anam. O sənsən, maşallah, həm atam var, həm anan. Axı, niyə bizim məsələni dadaş əll eləməlidir? Sənə dedim, hamısı ananın təşəbbüsüdür. Özü də təkcə dadaş deyil. Hardansa Muxtara da yol tapıb. Muxtar da ona görə səninlə görüşmək istəyirdi. Hələ Mədiniyə zəng eləməyini demirəm. Mədiniyə? Hə. Ona da Mədinə deyərlər. Söyüş söyməkdə Mədinə 9 qoyar onun qabağına. Mədinənin nə haqqı var ki, mənim anamı söysün? Bəs sənin ananın nə haqqı var ki, Mədiniyə qəpə başı desin? Nə var, nə var, Mədinənin əri yoxdur? Həyasızlığa bir bax. Kəs səsini! Mənim anamla işin olmasın. Amma anan ağzına gələn deyə bilər. Sənin o Mədinən doğrudan deyilə qəhbə başıdır. Deməli, Mədinə qəhbə başıdır. Mən də onun qəhbəsi. Mən elə demədim. Amma sən həmişə mənə o gözlə baxmısan. Lap birinci gündən. Ən xoşbəxt günlərimizdə də inanmırdın. Elə sanırdın ki, aldadıram səni. Ürəyində həmişə məni fahişə saymışsan. İndi də o fikirdəsən. Çünki sən kişi deyilsən. Əlbəttə. Sənin üçün əsil kişi Spartakdır. Muxtardır. Bazardakı qəssablardır. Nə demək istəyirsən? Onlar hamısı mənim, yəni aşınam olub. Ürəyin necə istəyirsə elə də fikirləş. Amma bil, kişi məlakəni fahişəyə çevirən deyil. Kişi fahişəni məlakəyə çevirəndir. Hə, mən bunu bacarmadım. Elə isə, rədd ol buradan get. Anan səni gözləyir, alçaq.
Sağ olun. Nədir? Dəli olmuşsan? Heç başa düşürsən, neynirsən? Mənim ərim var, ailəm var. Mən Özgənin arvadıyam, başa düşürsən Özgənin. Nazan Dora Burhazkov. Məni niyə gözləmədin? 3 il gözlədim səni. Mən sonra deyirim, davadan sonra. Davadan sonra da gözlədim. Hamı qayıtdı, gəldi. Sağlamı da, şikəsti də bir səndən savayı. Adamı nə qədər gözləyərlər. Buraxmadılar məni. Buraxmadılar. İnanmırsan? İnanıram, inanmıram. İndi nə mənası var? 1 ildir ki, davı qutarıb. Gələ bilmədim. Niyə hamı gələ bildi, sən yox? Tutmuşdular məni. Ayın 9-unda nemislər həslim olan kimi. Silahı verdim uşaqlara, istədim gəlin Bakıya. Yolda tutdular məni, verdilər tribunala. Prikazsız qayıtmaq olmazdı mənsə. Daha dözə bilmirdim. Sən gələyə, ayrılasan ondan. Necə yəni ayrılasın? Sən hiç fikirləşirsən, nə danışırsan? Biz səndən axırıncı dəfə görüşürük. Öldürəcəm onu. Davada öyrənmişsən. Biz orada can qoyanda onlar burada bizim nişanlarımızı yiyələniblər. Mən özüm ona ərə getmişəm. Niyə? Heç fikirləşirsən, nə iş tutursan? Sənlə söhbətim var. Nə söhbət? Biz gəlir bir yerdə olaq. Özün bilirsən ki, bu mümkün olan şey deyil. Gəl gedək Bakıdan. Hara? Kislovodskaya. Kislovodskaya niyə? Özün həmişə demirdin ki, Kislovodskadan yaxşı yer yoxdur. Yamyaşıl, havası təmiz. Dünyada da ən gözəl marajnası. Özün demirdin. Uşaq vaxtı adam çox söz deyər. Sən burada işə düzələ bilmirsən. Kislovodskada nə edəcəksən? Sən onun fikrini eləmə. Gəl, gedək. Hara gedək? Sən iş bilirsən, nə danışırsan?
Bəs mənim atam, anam, onlar necə olsun? Bir də ki, belə iş tutsam, məni ölüncə bağışlamazlar. Bəs mən səni bağışlayaram. Nədir yenə? Ev almışam Kislovodskda. Bu axşam gedirik. Qatar saat 10-da çıxır. Gözləyəcəm səni 9-cu vaqonun qabağında. Özünlə heç nə götürmə. Nə lazımdır, orada alarıq. Eşidirsən məni? Bu qədər pul sənə hardan? Hər hardandır, həyvə lazımdır. Necə yəni nəyimə lazımdır? Sən məni nə bilirsən? Ev eşiyimi, ata-anamı atım, qoşulum sənə gedim. Mən səndən ötürü nəyəm? Nə var, nə baxırsan? Əlindən nə gəlir, elə kim öldürürsən öldür, heç yana gedən deyiləm. Saat 10-15 dəqiqə qalmış gözləyirəm səni, Hagonun qabağında. Vətəndaş sərnişinlər, Bakıdan Mineralni Voda gedən 31 nömrəli sürət qatarının yola düşməsinə 5 dəqiqə qalır. Sərnişinlərdən vaqonlarda öz yerlərini tutmaları xahiş olunur. Внимание! Граждане пассажиры до отправления скорого поезда номер 31 с сообщением Баку Минеральной воды остается 5 минут. Просим пассажиров занять свои места в вагонах. Az qalmışdı qatarın altına düşəm. Elə qorxdum ki. Bizim axırımız necə olacaq? Hər şey yaxşı olacaq. Hər şey gərək, yaxşı olsun. Nədənsə elə qorxuram. Çay budete? Ona dedim ki, daha bir yerdə yaşaya bilmərik. Gəl ayrılıq. İnanmadı. Mən də qapını çırpıb çıxdım. Özümlə heç nə götürmədim. Əgər dediklərin düzdürsə, gərək məni başdan ayağa geyindirəsən. Sən doğrudan ev alınsan. Hə? O qədər pul sənə hardan? Sonra deyərəm. Adamzat soyunsan? Hə? Yox. Vallahi heç mənim ağlım yoxdur. Hara gedirəm, kimlə gedirəm? Nədir, yoxsa peşman olmasan? Peşman olmasan da sözdür. Heç bilmirəm, sənə nə ev alamışam. Gözəlliyin yox, savadın yox. Özündə xuliqan.
Hələ üstəlik adam soymağın da var. Tapancan da var? Var. Doğrudan? Əlbəttə. Onu nə inirsən? Lazım olardı. Ora çatan kimi tullayarsın. Baş üstə. Bir də daha səndən öldürərəm, vuraram, kesərəm, eşitməyim. Hər şey qutardı. Bakı ilə də qutardıq, dava ilə də. Eşitdin? Eşitdim. Sabah Kislavutskidən mənim arzunu alarsın. Alarım. Lapçıq. Lapçıq. Bərk bıçaqla məni.